şagirdlik illeri artık sənə elvida. Əziz qonaqlar, məktəbimizin məzunlarını son və günün münasibəti ilə təbrik etmək üçün söz verilir məktəbin direktoru Aynura xanıma. Hörmətli qonaqlar, əziz valideynlərimiz və məzunlarımız, əvvələ hamınız xoş gəlmişsiniz. Bu gözəl əlamətlər günü münasibəti ilə mən həm valideynləri, həm də məzunları kollektivimiz adından ürəkdən təbrik edirəm. Və bildiyinizə görə hamınızın sizin üçün yadda qalan olan bu gün, həm də bütün xalqımız üçün gözəl bir bayram Respublika günü ərəfəsinə təsadüf eləyir. Artıq neçə gündür ki, ölkəmizin hər yerində bu bayram münasibəti ilə tədbirlər keçirilir və sizi bu hər iki bayram münasibəti ilə ürəkdən təbrik eləyirəm. Artıq Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasından demək olar ki, bir əsrə yaxın bir vaxt keçir və uzun illər sonra yenidən ümumilli liderimiz Heydər Əliyevin rəhbərliyi altında Azərbaycan öz müstəqillik əzmini yenidən nümayiş elətdirdi və bu müstəqil dövlət quruculuğunun ənənələri bugün möhtərəm prezidentimiz İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Hamınızın bildiyiniz kimi və bu quruculuq, dövlət quruculuğu ənələrinin içərisində təhsilə olan xüsusi diqqət və qayğı böyük yer tutur və öz gözəl nəticələrini göstərir. Bugün bu son zəng bizim məzunlarımızı müstəqil həyata, bizim kollektivimizi isə gələcək uğurlara səsləyir. Son zəng məzunlarımızın hər birində həm sevinç, həm kədər hissi oyadır. Sevinirsiniz ona görə ki, həyatınızın ilk uğuru olan bu ilk təhsil uğurunuz olan şəhadətnamələrinizi qazanacaqsınız. Və kədərlənirsiniz ona görə ki, 10 ildə öz valideynləriniz qədər alışdığınız, öyrəşdiyiniz müəllimlərinizlə və məktəbinizlə artıq ayrılacaqsınız. Amma unutmayın ki, hər il biz bu məktəbin bütün tədbirlərində siz bizim ən əziz qonağımız olacaqsınız və bütün tədbirlərdə biz sizi burada yenidən görməkdən məmnun olacaq. Mən sizin hamınıza can sağlığı, gələcək həyatınızda uğurlar arzulayıram və arzu edirəm ki, həmişə ata-anamızın sevinci fəxri olasınız. Və istəyirəm qonaqlarımızı təqdim edeyim sizə. Bakı Şəhər üzrə Baş Təhsil İdarəsinin aparıcı məsləhətçisi Bəhruz İmanov. Bəhruz müəllimi yəqin ki, hamımızı yaxşı tanıyırsınız. Eyni zamanda Bakı Şəhər üzrə Sibirli Pedagoji Komissiyanın sədri, 268 saylı xüsusi məktəbin direktoru Seyfəddin müəllim və Təhsil Nazirliyi Estetik Tərbiyə üzrə Respublika Tədris Metodik Mərkəzinin direktoru Səbinə xanım Məmməd Kərimova. İndidən məktəbin şagirdlərinin ifasında Can Azərbaycan musiqi nömrəsini dinləyək.